Salam, sabahınız xeyir olsun, əziz idman sevərlər. Bu səhərdə əsas məqsədimiz bizi izləyən dostlarımızın enerjisinə səhər-səhər müsbət enerji qatmaqdır, əziz dostlar. Bunu necə edəcəyik? Əlbəttə ki, sizin üçün hazırladığımız maraqlı verilişlə düşünürəm ki, elə rubrikalarımız, bir-birindən maraqlı xəbərlərimiz və xüsusilə də seçdiyimiz qonaqlar, efrimizə dəvət etdiyimiz qonaqlarımız bu səhərdə dostlarımızın ürəyincə olacaq. Odur ki, əziz idman sevərlər, yaxın bir saat yarım ərzində diqqətlərini İdman TV-də olsun, hər birinizə İdman Səhəri izləməyi tövsiyə edirik. Sabahınız xeyr olsun, hörmətli tamaşaçılar. Çox gözəl salamlaşdı həmkarım bugün. Çox sağ ol. Bilirsən ki, ümumiyyətlə, hər səhər verilişə gəlməzdən əvvəl dünya mətbuatını belə vərəqləyirəm, səhv edirəm. Maraqlı məlumatlar düzdür. Dünənki gün ərzində o qədər də böyük hadisələr baş verməmişdi, amma bir xəbər diqqətimi cəlb etdi, gecikənlərlə bağlı. Əminəm ki, hal-hazırda bizi izləyənlər arasında bəlkə də harasa bir qədər gec oyanıb gecikən də var. Amma alimlər araşdırıblar ki, bu gecikmək də beyində hansısa bir hüceyrə var. Məhz gecikmə, həmin hüceyrə yaxşı işləmir deyə insanlar gecikirlər. Amma nədənsə bu araşdırmanı mən özlüyümdə düşündüm ki, bu əslində olmaya da bilər. Çünki mənə gəlir gecikmə əslində məsuliyyətsizdir. Elə mən də o cür düşünürəm və bu tədqiqatla da Nurla razılaşmıram. Gecikmə varsa, deməli, bunda insan özü-özünü günahlandırmalıdır və bir məsuliyyət hissi də olmalıdır. Əziz dostlar, biz də gecikmirik hər gün, hər səhər, elə saat 9-da sizin evlərinizin qonağı oluruq. Xəbərlər qeyd elədin, diqqətini çəkən xəbərlərdən danışdın. Düşünürəm ki, dünən futbol azarkeşləri üçün xəbərdən bol xəbər oldu. Çünki keçirilən oyunlara, xüsusən kubok oyunlarına nəzər salsaq, sevinən tərəflər də oldu, sevinməyən tərəflər də oldu. Əlbəttə ki, əziz dostlar, söhbət Avropa futbolundan gedir. Çünki Avropa futbolunun ən güclüləri dünən öz güclərini sınadılar. Məsələn, keçək İspaniyaya, İspaniya kubokunun yarım final oyunları keçirildi. Əlbəttə ki, yarım final deyəndə ən güclülərin artıq ələnərək qaldığı bir mərhələni nəzərdə tuturuq. Əlbəttə ki, Real Madriddən söhbət gedəndə, Barcelonadan söhbət gedəndə onların gücünü məncə müqayisə etmək olmaz. Və dünən Real Madrid klubu əsl kral klubu olduğunu Nurlan düşünürəm ki, sübut etdi. Düzdür, Barcelona azarkeşləri bəlkə də mənim bu fikrimə hirslənəcəklər, amma istənilən halda nəticə sözünü dedi və 4-0-lıq bir qələbə çaldı və Benzemanı xüsusi qeyd etmək lazımdır. Onun üçün isə əsl toy bayram oldu 50-58 və 81-ci dəqiqələrdə bu məşhur ulduz futbolcu 3 dəfə seçilməyi bacardı və düşünürəm ki, kariyerasında da bu qələbənin xüsusi yeri olacaq. Ən maraqlı məqam odur ki, Nurlan, bundan əvvəl martın 2-sində bu iki klub yenə üzə gəlmişlər, amma Barcelonanın qələbəsi ilə, 1-0-lıq qələbəsi ilə başa çatmışdı. Ola bilər, futbolda bir arxayınçılıq deyilən bir məfhum var. Ola bilər ki, Barcelona futbolçuları biraz da özlərindən əmin idilər. Ancaq oyunun iki hissəsinə də müşahidə edəndə görür ki, bu əminlikdən sahədə söz-söhbət belə gedə bilməz. Çünki Real hər oyunda, hər iki mərhələdə də ən güclü olduğunu bir daha sübut etdi. Ümumiyyətlə, bu mövsümdə Madrid Realına qarşı oynamaq o qədər də asan deyil. Onlar bunu Çempionlar Ligasında da sübut edə bilirlər və İspanya Kral Kubokunda da səfərdə özlə Barcelonanı bu hesabla məlub etmək asan məsələ deyil. Doğma stadionda, Kərim Benzemanın da hat-trick etməsi əslində diqqətə layiqdir. Çünki bilirsiniz, bir çox baş məşqçilər istənilən idman növbündə Ramazan ayında nədənsə idmançıların oruç tutmasına qarşı çıxırlar. Kərim Benzema biz bilirik ki, daim oruçdur və belə halda belə görür ki, meydana çıxır və 3 qol vurur özdə səfərdə Barcelonaya. Əslində, o daxilində istək olanda, bir də istedad olanda, öz üzərində işləyəndə məncə hər bir çətinliyin, əziz dostlar, ötəsindən gəlmək mümkündür və Benzema da ilə bu cür istedadlı futbolçulardan biridir. Keçək biraz Almaniyaya, çünki Avropadan danışırıqsa, Almaniya futboluna da mütləq nəzər salmalıyıq. Çünki kubok oyunları Almaniyada da 4-də 1 final uğrunda mübarizə getdi. Dünən də maraqlı qarşılaşmalar olmuşdu, o sensasiya adlandırdığımız nəticə qeydə alınmışdı. Əslində, ondan əvvəlki gündə və dünən də deyərdim ki, nəticə bir çox azarkeşlərin ürəyincə olmadı. Borussia növbəti mərhəliyə yüksələ bilmədi. Bilirəm ki, ölkəmizdə də Borussia azarkeşləri çoxdur və dünən də oyunun nəticəsindən əslində qələbə gözləyirdilər. Ancaq nədənsə Borussia da növbəti mərhəliyə keçə bilmədi. Və ümumi nəzər salsaq, hansı klublar növbəti mərhəliyə vəsqəni təmin etmiş oldu? Stuttgart və Eintracht klubunun adını qeyd etməliyik. Bəli, yeri gəlmişkən Bayern Münhendə mübarizəni dayandırmışdı. Borussia Dortmund isə Leipzig-i uzaraq artıq mübarizəni dayandırdı. İngiltərə Premier Ligasında da dünən təxirə salınan oyunlar keçirilirdi. Manchester United-in
əslində qələbə qazanacağını gözləmək olardı. Amma komanda yenə çox ciddi çətinlik çəkdi. Brentfordla qarşılaşmada 1-0 hesabı ilə qalib gəldi. Digər bir oyun isə Londondaydı. Burada West Ham öz meydanda Newcastle qəbul edirdi. 6 gol vuruldu və qonaqlar 5-1 hesabı ilə qalib gəldi. Əslində, bol qollu qarşılaşmaları dünən izlədik deyə bilərik. Turnir cədvəlinə də İngiltərə Premier Liqasında az da olsa nəzər salaq və qeyd edək ki, 28 maçdan sonra Manchester United xallarının sayını 53-ə yüksəltdi və nəticədə turnir cədvəlində 4-cü pilləyə yüksəldi. Brentford klubu isə 43 xalla hazırda turnir cədvəlində 9-cu yerdədir. O qədər də arzu olunan bir nəticə deyil. Əziz dostlar, futboldan bol-bol danışdıq. Düşünürəm ki, biraz da keçək digər xəbərlərə. Əziz dostlar, əslində digər xəbərlər haqqında məlumatı biz yox. Əməkdaşımız İbrahim sizə təqdim edəcək. Maraqlı xəbərləri toplayıb yenə diqqətimizi çəkəcək. Süjet hazırlayıb izləyək. İtaliya futbolunda qeyri-adi hadisə yaşanıb. Belə ki, İtaliya 9-cu divizyonunda çıxış edən Soccer Stornara kollektivi 72 yaşlı futbolçusu Sebastiano Poslibonu meydana bıraxıb. Bu isə sosial şəbəkələrdə kifayət qədər marağa səbəb olub. Hadisə Soccer Stornara Ascoli Satriano maçının 70-ci dəqiqəsində yaşanıb. Poslibo 51 nömrə ilə oyuna daxil olub. O, forma nömrəsini anadan olduğu 1951-ci ilə uyğun olaraq seçib. Sonradan klub açıqlama verərək yaşanan hadisənin simvolik anlam kəsb etdiyini, Sebastiano'nun komandanın sadiq azərkeşi olduğunu bildirib. Con 9 punti di vantaggio sulla Michele Biancofiore, perché il calcio sa sempre come stupire e questo è in tal senso l'ennesimo esempio. Meksika çempionatında hakimlə futbolçu arasında insident yaşanıb. 13-cü turun Amerika-Leon görüşünün baş hakimi Fernando Hernandez qonaqların futbolçusu Lucas Romero'nu vurub. Epizodların birində hakimlə münaqişə yaşayan futbolçuya Fernandez dizi ilə zərbə indirib. Hadisədən sonra yerə yıxılan oyuncuya hakimlər tərəfindən tibbi yardım edilib. Oyundan sonra hakim üzr istəyərək səhvini başa düşdüyünü açıqlasa da, məsələyə Meksika Futbol Federasiyası qarışıb. Bildirilir ki, hakim pul cəriməsi də daxil olmaqla bir oyundan 15 oyuna dək maçlardan kənarlaşdırıla bilər. Türkiyə millisinin sabiq futbolçusu Arda Turan İspaniyada vergidən yayınmaqda ittiham edilir. 36 yaşlı keçmiş yarım müdafiəçinin ümumilikdə 828 min avro borcu var. Türkiyə mətbuatının açıqlamasına görə Arda Turanın 2015-ci ildə 499 740, 2016-cı ildə isə 228 351 avro məbləğində vergidən yayınıb. Prokurorluq Atletico Madrid və Barcelona klublarında çıxış etmiş oyunçu üçün cinayət işi açılmasını tələb edib. Arda Turan 2011-2015-ci illərdə Madrid təmsilçisinin, 2015-2020-ci illərdə isə müqavilə ilə Kataloniya klubuna məxsus olub. Əziz dostlar, hər səhər elə bu cür xəbərləri biz idman mediasından Nurlan öyrənirik və dostlarımızın da diqqətinə çatdırırıq. Ancaq İtaliyada bir jurnalist var ki, Nurlan, düşünürəm ki, bu mövzuda sən də məndən razılaşarsan, Fabrizio Romano. Adını deyərdim ki, son dövr mediada ən yaxşılar sırasına yazdırmağı bacarıb. Bunu necə edir? Atdığı tweetlərlə, verdiyi xəbərlərlə. Fabrizio Romano nə vaxt bir tweet atırsa, hansı xəbəri mediaya sızdırırsa, o xəbər bir neçə gündən sonra öz təsdiqini tapır. Bundan əvvəl Ronaldo ilə bağlı maraq
maraqlı xəbərlər təqdim etmişdi. Eyni zamanda Messi ilə bağlı da ilk xəbəri biz ondan eşitmişdik. Bu dəfə də yenə məlumat yaydı. Nurlan yenə mediada bu səhər gördüm ki, bu məlumat öz təsdiqini tapdı. Söhbət nədən gedir? Lampard'ın Chelsea klubuna yenidən rəhbər olması ilə bağlı. Əslində bu məsələ oxuduğum zaman çox mənə qəribə gəldi. Lampard Chelsea-dən niyə getdi? Niyə göndərdilər yenidən? Niyə qaytardılar Chelsea-yə? Bunu başa düşmədim. Çünki bundan əvvəl, əziz dostlar, əslində 18 ay Chelsea klubuna rəhbərlik etmişdi. Baş məşqçi olmuşdu və 2021-ci ildə onun istefaya göndərdilər və yenidən Chelsea-yə baş məşqçi lazım olanda Lampard'ın köməyinə klubun artıq ehtiyacı qalıb. Niyə çağırdılar Nurlan səncə? Hər halda uğursuz nəticələrdən sonra istefaya göndərilmişdi, amma indiki zamanda müvəqqəti bir baş məşqçi lazım idi. Niyə Lampard razılaşdı? Çox maraqlı. Bəlkə də artıq özünə daha çox inanır və yeni nəticələrlə müqavilə müddətinin artırılmasının nail ola biləcək. İzləyə görə Chelsea-nin vəziyyəti o qədər yaxşı deyil. Kifayət qədər pul xərcləyiblər transferlərə, yaxşı futbolçular transfer ediblər, amma hələ ki nəticələr qənaət bəxş deyil. Və digər bir amillə də bağlamaq olar onun Chelsea-yə olan münasibəti ilə. Çünki 18 il Chelsea-nin formasını geyinib və bu komandanın şərəfini qoyunub düşünürəm. Bu baxımdan da o bir mənəvi bir yükü də öz üzərində hiss edir və bu da yenidən dönməsində rol oynaya bilər. Biraz da Türkiyə futboluna nəzər salaq. Çünki dünən Türkiyə futbolunda da kubok oyunları keçirildi və kubok oyunlarında isə düşünürəm ki, Qalatasaray həvəskarları, Qalatasaray sevənlər xeyli məyus oldu. Çünki kubokdan artıq türklərin dili ilə desək, ələndi. Bəli, onların məyusluğunu elə səhər-səhər də biz gördük. Bizim rejissorumuz Sənan, bilirsiniz ki, rejissorlarımızdan biri Qalatasaray Nazarkeşi kimi çox məyus olmuşdu. Əslində, gözlənilməz bir nəticə saymaq olar. Qalatasaray Türkiyə kubokunda mübarizəni dayandırdı. Onlar Başakşəhərə məlub oldular. İndi yenidən komanda ölkə çempionatına köklənməli. Düşünürəm ki, çempionluq uğrunda mübarizəni davam etdirəcəklər. Başakşəhərin isə növbəti mərhələdə rəqibi Ankara gücü olacaq. Əziz dostlar, odur ki, Türkiyə kubokunu da, Türkiyə çempionatını da yaxından izləyirik və ilk məlumatları belə sizin diqqətinizə çatdıracaq. Əziz dostlar, futbola artıq Nurlan, deyirəm ki, son verək. Çünki qonaqlarımızı təqdim edəcək birazdan. Olduqca maraqlı və ölkəmizdə də son dövr inkişaf edən idman növlərinin birinə müraciət etmişik. Söhbət hansı idman növündən gedir? Video çarxımızdan biləcəksiniz. Əziz dostlar, əslində ölkəmizin dağında, dərəsində peşəkar velosipedlərimizin gözəl sürüşünü izlədik. Birazdan da bu mövzunu əhatə edəcək. Qısa olaraq qeyd edim ki, velosiped idman növü ilk dəfə olaraq velosiped idman növü haqqında məlumatı Leonardo da Vinci verib 500 il bundan əvvəl və öz cizgilərində, cızma qaralarında bu idman növünün, bu velosipedin nəqliyyat vasitəsinin təsvirini cızmışdı. Daha sonra isə 1817-ci ildə Alman ixtiracı Dreis ilk dəfə müasir velosipedə oxşar variantda velosipedi hazırlamışdı. Hazırda isə dünyada, deyərdim ki, fərqli formada, rəngdə, quruluşda, eləcə də idman etmək məqsədi ilə də xüsusi velosipedlər istehsal olunur. Azərbaycanda velosiped idmanı vəziyyəti nə yerdədir? Bu və digər məsələlər üçün studiyamıza peşəkar mütəxəssislər dəvət etmişik və onları elə istəyirəm yanımıza çağıraq və müzakirələrə başlayaq. Milli komandamızın baş məşqçisi Asif Həsənov, dağ velosipedi üzrə məşqçi və idmançı Akşin Bağırlı, BMX üzrə məşqçi Kamran Məmmədov. Sabahınız xeyir olsun. Hoş gəlmişsiniz, sabahınız xeyir olsun. Qonaqlarımız velosipeddə əsasən məsafəni qət edirlər. Mənə maraqlıdır ki, qonaqlarımız bura qədər nə qədər məsafəni qət edib gəldilər? Bizim salam eləkim, sabahınız xeyir olsun. Çox sağ olun. Bizi studiya idman verilişinə dəvət etdiyinizə görə təşəkkür edirik. Biz səhər-səhər, yəni 20 yanvar Olimpiya Respublika Velotrekindən bura gəlmişdik. Amma avtomobillə. Avtomobillə gəldik. Məsələn, velosipedlə gəlsəydiniz, Nasib Məlli, nə qədər məsafəni qət edəcəkdiniz? Velosipedlə təxminə 6-7 kilometr gələcəkdik. Çox mu vaxt sərf edəriniz? Xeyr, çox vaxt sərf eləmirdik, yəni rahat gəlmək olardı. Düşünürəm ki, məsafə baxımından bizim müəllimlər, gənc müəllimlərimiz, məşqçilərimiz daha yaxşı hesablayırlar bu mərhələləri. Ümumiyyətlə, gün ərzində, məsələn, velosipeddən istifadə edirsinizmi? Xüsusən, səhərlər istifadə edirsinizmi? Çünki faydasını saysaq, bitmək, çünki çox faydalıdır, xüsusən, sağlamlığımız üçün. Bu baxımdan, Akşin bəy, fikirlərinizi eşidək.
Təbii ki, hər gün velosipedlə məşğuluq. Məşqlərdən əlavə, işlə bağlı, öz ümumiyyətlə, bütün işlərimizi velosipedlə aşırırıq. Bütün günün şəhərdə yəni velosipedlə hərəkət edirik. Velosiped daha sağlamdır, daha tez bir şəkildə işləri görməyə kömək edir. Tıxac bizim üçün olmur heç vaxt. Həmişə yəni, işlərimizi tez bir şəkildə həll edirik. Düşünürəm ki, Kamran bəydə də vəziyyət belədir. Çünki məşqçisənsə, velosipedi uşaqlara öyrədirsənsə, təbliğ edirsənsə, elə əsas nəqliyyat vasitəsi də velosiped olmalıdır. Bəli, həmçin, Akşam əlim dediyi kimi, tıxaclar, əsas axır vaxt tıxaclar çoxdur deyə velosipeddən istifadə eləməyə daha məsləhətlidir. Hamıya da məsləhət görürəm. Kənardan insanlar necə təsir bağışlayır, ümumiyyətlə, necə münasibət göstərirlər buna? Artıq alışıb mı hamı? Pozitiv, məncə pozitiv. Tıxacda qalanlar daha da çox baxıb zavidovat edir ki, həsrət aparırlar. Rahat gelirsən, mağalar tıxacda qalırlar. Yəni, təkcə əslində bu yol nəqliyyat vasitəsini asanlaşdırmaq üçün deyil, eyni zamanda orqanizm üçün də olduqca faydalıdır. Yəni, bunu xüsusi vurğulamaq lazımdır. Gün ərzində, məsələn, Akşam əlim, nə qədər velosipeddən neçə saat istifadə eləmək lazımdır ki, insan orqanizmi o faydanı görə bilsin? Yəni, ən azından gün ərzində 45 dəqiqə, 1 saat yəni, həvəskar üçün məşğul olsa, təbii ki, faydası olacaq. Qan dövrəsi daha sürətli, daha, yəni, beyin daha yaxşı işləyir. Ümumiyyətlə, bütün bədən orqanları daha yəni, sağlam olur, daha yəni, yaxşı işləyir. Məşqlər bizdə 1 saat, 2 saat, 3 saat, yəni təbii ki, məşqin ağırlığına asılıdır. 1 saatdan, 2 saatdan, 5 saat, 7 saat kimi də məşqlər davam edir. Dünən biz məşqlə idi və 6 saat məşq eləmişik dünən. 6 saat. 6 saat mə? Bəli. Asim əlim, ümumiyyətlə istərdim elə biraz velosiped idman növünün Azərbaycanda inkişaf mərhələsinə nəzər salaq. Bilirik ki, son dövr xüsusi bir maraq var, infrastruktur yenidən qurulur və əlbəttə ki, təbliğat işi də bu işə dəstək olur. Bu baxımdan, məsələn, hazırki vəziyyəti Asim əlim bir millinin məşqçisi kimi necə qiymətləndirir? Çox sağ olun. Son dövrdə velosiped idmanı çox inkişaf edib. Yəni ki, bizim regionlarda bu velosiped bölməsinin açılması, uşaqların, gənclərin bu idmana dəvəti, yəni ki, sağlam ruh tərbiyəsi, onların çox böyük rolu var. Maraq göstərirlər? Maraq göstərirlər, bəli. Maraq göstərirlər, yəni ki, çox həvəslidirlər uşaqlar. Yəni ki, Asim əlim, məsələn, maraq göstərirlər, yazılmaq istəyirlər, amma yığmaq komandaya, milli komandaya nəzər salanda əlbəttə ki, ən yaxşılar seçilir, peşəkarlar seçilir ki, yığmaq komandada yer alsınlar və gələcəkdə beynəlxalq yarışlarda ölkəmizi layiqli şəkildə təmsil etsinlər. Bu baxımdan, məsələn, yığmaq komandaya seçim edərkən hansı meyarlar nəzərə alınır? Ümumiyyətlə, peşəkarlıq səviyyəsinə baxsaq, hazırda Azərbaycanda maraq necədir? Kifayət qədər idmançımız varmı? Bəli, biz milli komandanı komandaya seçim eləyəndə, yəni ki, biz idmançıların göstəricilərinə baxırıq. Rating sözü var. Yəni ki, il ərzində rating qazandığı idmançıların, məsəl üçün... Yəni, digər idman növlərində olduğu kimi rating xalları toplayırlar. Yəni ki, biz idmançlara o nəticəyə baxıb və yəni ki, o idmançları biz dəvət edirik. Siz bilirsiniz ki, velosiped idmanda 6, 7, 8 nəfər iştirak edə bilir. Yəni ki, başqa idman növlərində... Yəni ki, bizdə başqa cürdür. Biz o keyfiyyətlərə baxırıq, nəticələrə baxırıq, idmançının, yəni ki, belə. Əsmən, bir də milli komandaya seçim etmək üçün əlbəttə ki, çempionatlar keçirilir. Azərbaycan çempionatı da bu baxımdan düşünürəm ki, xüsusi əhəmiyyət daşıyır. Yəni, Azərbaycan çempionatı təşkil olunurmu, hər il keçirirsinizmi, maraq necədir? Bəli, yəni ki, biz ilin ortasında Azərbaycan çempionatı keçiririk. Əsasən, o Azərbaycan çempionatından biz o milli komandanın Avropa və dünya yarışlarına iştirak üçün o Azərbaycan çempionatından biz seçim edirik. Yəni ki, o daha orada daha idmançıların hazırlığı orada o yarışda göstərir özünü. Hazırlıq üzə çıxır, əlbəttə ki, ən yaxşılar seçilir. Ən yaxşılar seçilir və beynəlxalq yarışlara və Avropa dünya yarışlarında iştirak üçün ölkəmizi təmsil edirlər. Həm də biz özümüz onu seçim edirik.
Və düşünürəm ki, hazırda ekran qarşısında bizi izləyən uşaqlardan, gənclərdən də velosiped idman növünə maraq göstərənlər olacaq. Xüsusən elə bizim də əsas məqsədimiz, əziz dostlar, bu idman növlərini sizə təbliğ etməkdir. Elə bu baxımdan da maraqlı sujetlər də hazırlayırıq və əməkdaşımız velosiped idman növü haqqında bütün məlumatları toplayıb, cəm edib və sujet halına gətirib sujetimizi izləyək. Velosiped aldığımız zaman bu kimi hallarla rastlaşmamaq üçün nə etməliyik? Diqqətiniz bizdə olsun. İlk iki təkərli velosiped 1817-ci ildə Alman professor Karl Drais tərəfindən ixtira edilib. Taxtadan düzəldilən, pedalları belə olmayan bu alət təkan verərək hərəkətə gətirilirdi. Zamanla təkmilləşən bu ixtira günümüzdə də böyük rəğbət qazanır. Dünyanın hər yerində bu nəqliyyat vasitəsindən istifadə olunur. Gündəlik həyatımızda işimizi asanlaşdıran velosiped seçmək edərkən hansı amillərə diqqət etməliyik? Adətən velosipedin ramasına fikir verilir ən çox. Velosipedin rama konstruksiyası adətən poladdan, alüminiumdan və digər əntlərdən ibarət olur. Polad raması olan velosipedlər adətən biraz ağır olur, amma onun təmiri daha asan olur. Amma alüminiumdan, daha başqa əntlərdən olan hazırlanan velosiped ramaları daha çox yüngül olur, amma biraz baha olur. Müştərilər onda biraz seçim arasında qalır. Təbii ki, amma ən çox müştərilər istəyir velosiped yüngül olsun. Mütəxəssislər bildirirlər ki, velosiped alarkən onu test etmək lazımdır. Çünki bu nəqliyyat vasitəsində ölçülər bir-birindən fərqlənir. Orta boylu insanlara 15-17 düyüm ölçüsü, uzun boylu insanlara isə 20 düyümdən yuxarı olan velosiped seçmək məsləhət görülür. Velosipedin sizə uyğun olub-olmadığını müəyyənləşdirdikdən sonra onun texniki imkanlarını da öyrənmək məsləhətdir. Diskin spiskaları bərk olmalıdır, top yağlı olmalıdır, skor orijinaldırsa onun turbanın içində gedən yağlarına baxmalısınız və ilk öndə ulduzları, dişləri xarab olmalıdır və sefi yağlı olmalıdır. İlk öndə də pedalın topuları sağlam olmalıdır. Qalın təkər vəzifə götürməyəzi məsləhət görürəm. Çünki palçıq yollarına daha effektivdir bu vəzifətləri sürmək. Əgər amma yaşadığınız yer şəhər yerdirsə, daha çox şasi tipli velosipedlərə üstünlük verməlisiniz. Günümüzdə velosipedlər fərqli dizayn, forma və ölçüdə istehsal edilir. Gündəlik istifadə üçün hazırlanan velosipedlərlə yanaşı, şosse, eləcə də müxtəlif fənlər yerinə yetirmək üçün dizayn edilən növlər də mövcuddur. Bəli, əziz velosevərlər, ümid edirik ki, bundan sonra velosiped almağa getdiyiniz zaman seçim etmək sizə asan olar. Sağlam yaşamaq diləyilə. İbrahimə təşəkkürümüzü bildirir. Olduqca maraqlı məlumatları, faydalı məlumatları dostlarımızın diqqətinə çatdırdı və xüsusi vurğuladı ki, ilk yarananda velosiped taxtadan hazırlanırmış. Əlbəttə ki, indi daha güclü, daha dözümlü materiallardan istifadə olunur. Akşin bəy, ümumiyyətlə, məsələn, velosiped növlərinə görə fərqlənir. Yəni, şose var, eyni zamanda dağ velosiped var. Yəni, bu baxımdan, məsələn, o seçilən materialların, istərdim velosipedin biraz o gücündən, seçilən materiallardan danışaq. Məsələn, əsasən nələrə fikir verilir, nələrdən istifadə olunur? Deməli, velosiped idmanın bir neçə növü var bildiyiniz kimi. Bu, şosedir, trekdir, MTB-dir, mountain bike, yəni dağ velosipedi və BMX-dir. Hər növünün özünə məxsus yəni xüsusiyyətləri var velosipedlərin. Materiallar karbon ya da alüminiumdan istehsal olunur, yəni velosipedin çərçivəsi. Karbon daha yüngül olur, yəni sadəcə karbon bir mənfi cəhəti də var ki, yıxılanda, yəni zərbə alanda karbon qırılır. Alüminiyindir, yəni yıxılanda heç nə olmur, yəni olsa da əyilir. Fərq bundadır, velosiped alarkən, yəni velosiped seçərkən, təbii ki, insan birinci özü düşünməli, yəni buna nə lazımdır velosipeddən, bu dağ sürməsi, bu şəhərlisi sürmək istəyir, yoxsa nə istəyir? Ona yəni, istəklərinə uyğun olaraq velosiped seçilməlidir. Yəni, dağ velosipedi üçün olan velosipedi biz şəhərdə sürə bilməliyik? Sürə bilərsiniz. Yəni, dağ velosipedinə öz növləri var. Yəni, onlar da bölünür. Dağ velosipedinə var downhill növü. Sırf yəni, yuxarıdan aşağı düşür, enişli yollar üçün nəzərdə tutulub. Şəhərin içində təbii ki, o biraz sürməyə daha çətindir.
Cross country növü var. Cross country'da yani hem dağda sürə bilərsiniz, hem şəhərdə sürə bilərsiniz. Başqa aslında bir çox düşünürəm ki, məqamlar var ki, verilişimiz boyunca da siz bununla bağlı məlumatları bizə və idman sevərlərə çatdıracaqsınız. Əziz dostlar, hazırda isə fasilə verməliyik, reklamları izləyək. Hörmətli tamaşaçılar, davam edirik. Bugün biz velosiped idman növündən danışırıq və hər bir idman növünün inkişafına biz toxunuruqsa, ilk növbədə burada nəticələr ön plana gəlməlidir. Düzdür, bəzi idman növləri var ki, orada aydın məsələdir. Xüsusilə yeni mərhələyə qədəm qoyan bir idman növündə nəticə qazanmaq çətindir. Amma bunun da müəyyən səbəbləri olur. Niyə nəticə qazanmaq olmur və bəzi yarışlardan sonra, məsələn, Asim müəllim, yəqin ki, müəyyən təhlillər aparırsınız. Nə çatmır bizim idmançılarda daha böyük uğurlar qazanmaq üçün? Nəyin üzərində daha çox işləməliyik? Sizə bildirim ki, yəni idmançıların yaxşı nəticələr qazanmaq üçün uzun illər lazımdır bu idmanla məşğul olmaq. Yəni dözümlülük, fiziki hazırlıq, yəni yarışlarda iştirak, yəni ki bunlar yəni ki idmançının bu fiziki hazırlığı artırmaq üçün biz nə etməliyik? Daha çox velosiped sürməliyik, daha çox qaçmalıyıq. Daha çox zallarda məşq etməliyin. Nədən ibarət? Təbii ki, fiziki hazırlıq zallarda olur. Bizdə qış hazırlığı olur. Yəni ki, qış aylarında. O qış hazırlıqlarında biz yəni, fiziki hazırlığı keçirik. Yəni ki, trenajor zallarda, kros qatısında. Yəni ki, biz idmançıların o işləri görürük. Qaldı ki, bu idmançının səviyyəsini qalxmağı, yəni ki, idmançının çox vaxt idmançının özündən nasıl olur. Yəni ki, öz üzərində işləməyi, yəni ki, məşqlərə diqqət yetirməyi. Məsələn, yeməyində Axşin müəllim həm idmançıdır, həm də məşqçidir. Bunu daha yaxşı bilər. İdmançı kimi də bir nəticə vermək lazımdır, məşqçi kimi də. Nəyin üzərində biz işləməliyik, Axşin müəllim? Bir idmançı kimi, yəni təbii ki, məsələn, siz getdiniz, yarışlarda iştirak eləmişsiniz. Yarışdan qayıdarkən düşünmüşsünüz ki, məndə nə çatmadı, mən qalib gəldim. Təbii ki, hər bir yarışdan sonra yəni, idmançı öz nəticəni analiz edir, yarış analiz edir və mənfi cəhətlərini yəni, aradan qaldırmağa çalışır. Təbii ki, yəni, yaxşı idmançı, güclü idmançı olmaq üçün birinci növbədə bir şey disiplin olmalıdır idmançıda. Məşqlər düzgün keçirilməlidir, yəni düzgün məşq etmək lazımdır. Yəni götürüm velosipedi hər gün sürüm, mən güclü idmançı olacağım, təbii ki, belə olmur. Məşqlərin düzgün keçirilməlidir. Təcrübəmiz nə qədər çoxdur? Bəli. Təcrübəmiz nə qədər çoxdur bu yarışlar üçün? Yəni təcrübəsizlik hardasa bir rol oynayır? Bəli, çünki insan birinci dəfə yəni yarışa gələndə təbii ki, səhvlər buraxılır. Çünki velosiped idmanında tək fiziki gücü yox, taktiki gedişlər də var. Yəni, əslində, maraqlı və çətin idman növüdür. Yəni, idmançı bütün meyarlara fikir verməlidir. Düşünürəm ki, məsələn, Kamran bəy, siz də məşqçisiniz, fəaliyyət göstərirsiniz. Qidalanmanın da rolu burada böyükdür. Məsələn, qidalanma baxımından, məsələn, idmançı velosiped idman növündə uğur əldə etmək istəyirsə, hansı məqamlara xüsusi diqqət yetirməlidir? Əlbəttə ki, qida da düzgün olmalıdır. Qida birinci olaraq və xüsusi vurgulamaq yəni, istədiyiniz yəni, məsələn, nə məsləhət görərsiniz? Hansı qidalardan istifadə etməlidirlər, etsinlər və yaxud etməsinlər? Təbii məhsullardan istifadə etmək. Məqsədə uyğundur. Əslində, əziz dostlar, qidalanma məsələsini əməkdaşımız araşdırıb və maraqlı bir sujet hazırlayıb. İzləyək və bütün...
Əziz dostlar, faydalı məlumatları Nurlan əldə etdik və düşünürəm ki, elə dostlarımız da velosiped idman növü ilə maraqlananlar üçün də bu məlumatlar yetərincə olacaq. Mən istərdim biraz elə velosipedin ölkəmizdə inkişafını müzakirə edək. Məsələn, velosiped idman növü deyəndə mütləq onun növləri ayrılır və bu növlərə də uyğun əlbəttə ki, komandalar yarışlarda iştirak edirlər. Bəs infrastruktur bizdə yetərincə varmı? Yəni yolları nəzərdə tuturam. Məsələn, ölkəmizin ərazisində velosipedi sürmək üçün bu cür idmançılar hazırlamaq üçün yol infrastrukturu sizi qane edirmi bir məhçi kimi? Yollar, yəni ki, məhçilər keçmək üçün yollarımız var. Amma biz çox vaxtı biz təlim məhçilərdən istifadə edirik. Yəni rayonlarda bizim... Varmı şərait? Rayonlarda bizim olimpi komplekslərimiz var. Sağ olsun dövlət başçımız, yəni ki, bu... Onun qayğısıdır bütün idman növlərində, yəni ki, bu olimpi komplekslərinin də tikilməsində. Yəni ki, bizə çox böyük təkan verir. Yəni ki, orada uşaqların, idmançıların dəqiqisi, yəni ki, idmançıların hazırlığı, beynəlxalq yarışlara hazırlığı, dünya və Avropa yarışlarına hazırlığı, yəni ki, səmərəli keçsin. Yəni, o mərkəzlərdə təşkil mərkəzlərdə olur. Bəs, Asiməl, maraq necədir? Məsələn, uşaqlar daha çox necə müraciət edirlər? Peşəkar səviyyədə idmançı olmaq üçün, yoxsa daha çox həvəskar səviyyədə maraq göstərirlər? Uşaqlar ilk dəfə velosiped idmanına yazılanda, yəni ki, həvəslə gəlirlər, yəni yazılırlar idman növünə. O, sonra zaman göstərir, yəni uşağın gələcəkdə yəni perspektivli idmançı olmağını. Ən əsasından onu sağlam ruh tərbiyə, yəni ki, velosiped idmanı... Hal-hazırda bizi düşünürəm ki, valideynlər istəyir və müəyyən bir maraq yaranıb kimdəsə, övladını velosipedçi olmasını istəyir, ən azı bu idman növü ilə məşğul olmasını istəyir. Bəli. Hara müraciət edə bilər, hara gələ bilər, neçə yaşından ümumiyyətlə uşaqlar qəbul olunur? Bizdə olimpi məktəbi var, ixtisaslaşmış ehtiyat olimpi məktəbi var, velosiped məktəbi. Respublika velotrekin nəzdində yerləşir, yəni ki, ora uşaqların, gənclərin, yəni ki, ora müraciəti, valideynlərin müraciəti. Biz çox istəyərdik ki, valideynlər bu məktəblərə, yəni ki, bizdə mütəxəssislər işləyir, yəni ki, ora o dənələr yazılsın. Neçə yaşında? 12 yaş, 13 yaş, yəni ki. Yəni, əksər idman növlərində biz eşitmişik ki, 6-7 yaşından artıq başlayırlar. Niyə velosipeddə bu qədər gec? Əslində gec deyil, yəni 6 yaşında, 8 yaşında gələ bilərlər, təbii ki. Yəni, qruplar var, qruplara bölünür. Yəni 6 yaşlar, 8 yaşlar, 12 yaşlar, yəni belə. Yəni məşqçilər uşaqların potensialına uyğun bu qruplarda. Bəli, yəni yaşına uyğun formalaşdırıb qrupları. Bəli. Tutaq ki, 10 yaşlı uşaq, 10 yaşa qədər olan uşaqların ayrı qrupda. Amma velosiped, dağ velosipedinə yəqin bir qədər gec qoşulmalı onlar. Çünki erkən yaşlarda bu qədər ekstrem, bu qədər əksinə qədər gənc əslində yəni daha gənc uşaqlar daha ekstremal olurlar, yəni heç nədən qorxmurlar. Əslində, insan yəni, yaşı artıca çəkinir nədənsə, yıxılaram, nəsə olar mənə. Amma ikisi yaşda olanda sən düşünmürsən, yıxılaram, mənə əlim qırla, qolum qırla. Yəni, az yaşlar daha çox maraq göstərir. Bəs Kamran bəy, sizdə necə, məsələn, siz hansı növü ilə məşğul olursunuz və sizin məşqçilik etdiyiniz növə maraq necədir? Mən BMX ilə məşğulam. BMX o şey nədir? Bu 60-cı illərdə Amerikada yaranan bir növdür. Bike motocross-dan gəlib. Əvvəl motocross sürənlər öz uşaqlarını məşq elətdirmək istəyirdilər və təbii ki, motosiklet çox böyük idi uşaqlar üçün. Onlar balaca bir velosiped elədilər. Sonra, bir müddətdən sonra o ayrı bir disiplinaya keçdi. Oldu velosiped idman növü. Qırağdan baxanda balaca uşaq velosipedinə oxşuyur, amma böyük, hündür boy idmançılar o velosipedi sürür. 20 diametrdə olan təkərdən istifadə olunur. Məsələn, yaş hamili var mı burada istifadə edərkən? Yaş hamili elə Akşam əlim dediyi kimi balaca elə 6 yaşdan cürbəcür qruplar var. 6 yaş, 8 yaş. Yox, velosipedin ölçüsünə görə bu sualı verdim, qeyd elədiniz ki. Xeyr. Yəni, hər kəs müraciət edə bilər. Standart velosipeddir. Standart, bəli. Hər kəs müraciət edə bilər. Əslində, velosipeddən danışanda, əziz dostlar, mütləq o görüntüləri də izləmək istəyirik. Sülo dağ velosipedi. Dağ velosipedi ilə bağlı görüntüləri də izləmək istəyirik. Odur ki, rejissorlarımız da maraqlı bir video çarx hazırlayıblar. Birlikdə izləyək.
Əslində bu cür görüntüləri izləyərkən nədənsə düşünürəm ki, mütləq velosipedi sürən bəy olacaq. Çünki dağlarda, dərələrdə xanımlar düşünürəm ki, bəli, velosipedi sürməkdə çətinlik çəkərlər. Asim əlim, necə düşünürsünüz? Bəlkə mən yanılıram. Ümumiyyətlə, xanımlarımızın hazırda velosipedə marağı necədir? Bu idman növü ilə məşğul olanlar varmı? Bəli, bizim xanımlar bu velosipedlə məşğul olurlar. Yəni ki, hal-hazırda bizdə qızların yığma komandası var, yəni ki, yaş qrupunda, hər yaş qrupunda. Yəni ki, məşğul olurlar, həvəsləri var. Biz yenə də deyirəm, dəvət edirik, yəni ki, valideynlərə ki, gəlsinlər, bu idman növünə yazılsınlar. Bax, Asiməl, bizi də valideynlər izləyirlər, xanımlar izləyirlər. Məsələn, xanımlar niyə seçsin velosipedi idman növünü? Xanımlar velosipedi idman növünü seçməkdə, yəni ki, düzgün adım olardı. Yəni ki, ona görə ki, velosipedi idmanı çox sağlamlıdır. Həm qadın üçün, həm ümumiyyətlə insan üçün çox xeyirli bir idman növüdür. Həm populyar idman növüdür, həm xeyirli idman növüdür. Yəni ki, hər gün yarım saatdan 45 dəqiqə kimi sürsələr, parkda ya stadionda, stadionlarda, parklarımızda, yəni parklarımız var, stadionlarımız var. Yəni ki, orada sürsələr daha, həm də ki, onlara xeyir olar ki, iş İşə gələndə, yəni ki, ən azından, yəni ki, sağlam həyat tərzinə də xidmət edir. Asim əlim, ümumiyyətlə hazırda milli komandanın heyətində neçə xanım idmançımız var? Bizdə yaş qruplarındadır, yəni ki, xanımlar. Yəni ki, var. Yəni, hər yaş qrupunda? Hər yaş qrupunda xanımlarımız var, yəni ki, var. Bu idman növündə əslində zədələr də qaçılmazdır, hər bir idman növündə olduğu kimi. Velosipedçilər daha çox nədən əziyyət çəkir zədə baxımdan? Ən çox zədələr nəyə bağlı? Ekstremal idman növlərində körpücü sümüklər tez-tez qırılır velosipedçilərdə. Elə məndə də iki tərəfdə axşam əlimdə də qırılıb. Məsələn, biz hər dəfə müraciət edirik, qeyd edir ki, hər kəs gələ bilər, yazıla bilər, peşəkar səviyyədə olmasa da, həvəskar səviyyədə velosiped idman növü ilə məşğul ola bilər. Bəs kimlər müraciət etməməlidir? Ümumiyyətlə, hansı xəstəlikdən əziyyət çəkənlərdə velosiped sürmək qətiyyən olmaz? Buyurun. Yəni ki, velosiped idmanına, velosiped dənilərinə yazılanda, yəni ki, valideynlər əsasən diqqət yetirməlilər uşaqların sağlamlığına. Yəni ki, məşqçilər İlk dəfə yazılanda, yəni ki, dənliyə gələndə ondan biz, yəni ki, həkimin icazəsini istəyirik. Yəni, sağlamlıq haqqında araş istəyirik. Yəni ki, tam sağlamlısı uşaq, yəni ki, gənc, onu biz o idman növünə, yəni ki, dəvət edirik. Yəni, əsas məqamlardan biridir. Sağlamlıq. Sağlamlıq olmasa, yəni ki, birəsi. Yəni, nəticə də əldə edilmək üçün deyil, əlbəttə ki. Və sizə təşəkkürümüzü bildiririk. Elə bu cür sağlam gəncləri də velosiped idman növünə maraq göstərməyə səsləyirik. Düşünürəm ki, elə inkişafına da baxsaq, gələcəkdə də ölkəmizi beynəlxalq yarışlarda layiqincə təmsil edəcək idmançıların olacağını da, əziz dostlar, görəcəyik. Bir daha təşəkkürümüzü bildiririk. Hazırda isə xəbərləri izləmə zamanda daha sonra yenidən studiyamızda verilişimizin ikinci hissəsi davam edəcək. Davam edirik, hörmətli tamaşaçılar, idman səhərə baxırsınız. Bir qədər əvvəl isə ölkədə və dünyada baş verən əsas idman xəbərlərini izlədik. Diqqətimi cəlb edən xəbərlərdən biri əslində yeniyetmə stolusu tenisçilərimizin dünya reytinginə başçılıq etməsi olsun. Afərin onlara. Düşünürəm ki, yaxın vaxtlarda onları bir studiyada da görə bilərik. Bir məqamı da xüsusi qeyd edim, elə mövzu yerinə düşdü. Çünki bugün dünyada stolüstü tenis günüdür, əziz dostlar. Və qeyd edək ki, 1926-cı ildən əsası qoyulub, bugünün təsis olunub. Odur ki, elə biz də ölkəmizdə fəaliyyət göstərən bütün tenis mütəxəssislərini, idmançılarımızı təbrik edirik. Eyni zamanda tenisi sevən, tenisi seçən azarkeşləri də təbrik edirik. Və düşünürəm ki, artıq bizim canlı bağlantımız da hazır olmalıdır. Əgər hazırsa rejissorlarımız məlumat versin. İbrahim Məmmədov həmkarımız yenə də qarışıq döyüş növlərindən MMA-dən danışacaq. Əgər eşidirsə, bizi bir salamlayaq, görək bugün nə danışacaq. Sabahın xeyir olsun, İbrahim. Buyur, söz səndədir.
Salam, sabahınız xeyir, hər kəsi salamlayıram. MMA həftəmizin artıq 4-cü gününə gəlib çıxmışıq. Yəqin ki, bundan öncə bizi izləyənlər bilirlər. Biz ayaq üstə döyüş vəziyyətində MMA'da yəni bilənlər bilir. Yəni qarışıq döyüş növü sayıldığına görə bir çox idman növünün burada birləşməsi var. Biz bundan öncə yəni ayaq üstə, yəni boks, kickboks və yaxud digər idman növlərin hərəkətlərini göstərdik. Son 2 günü isə, yəni bu gün və sabah biz parter vəziyyətində, yəni yerdə döyüşçü yerə yıxılandan sonra hansı hərəkətlərə önəm verməlidir, üstünlük verməlidir, həmin hərəkətləri göstərəcəyik. Təbii ki, artıq həftə ərzində bizə kömək edir Hidayət Məmmədov, Jiu-Jitsu müəllimi, MMA döyüşçüsü. Özü təqdim. Hər kəsə salamlar deyirəm. Biz MMA-dan əsas yerdə Jiu-Jitsu haqqında biraz məlumat verəcəm. Az da olsa biraz göstərəcəm sizə. Həmçinin Cəfər İsmiyev var burada. O da MMA döyüşçüdür. Salamlayıram, xoş gəlmisiniz. Hidayət müəllim, başlayaq elə ilk hərəkətimizə vaxt itirmədən, çünki əsas hərəkətlərdir, izləyicilərimizə də maraqlı. İlk hərəkətimiz? MMA-da elə bir udarlıqdır. İşte bir də mən ayağına girəndə başımı götürə bilər, ya boğa bilər. O boğdu, fəndə mən çıxmalıyam. Onu göstərəcəm bir balaca. Yəni bu arada izləyicilərimizin diqqətini çatdırım ki, yəni qilyatin fəndi, yəni bundan öncəki gün bizi göstərmişdi. Sadəcə bu fərqli çıxış formasıdır. Fərqli bir şeydir. İndi birbaşa ayağına girdiğimdə boynumu götürəcəm, boğa bilər. O boğduğumda mən orada texnik göstərəcəm. Onu atıma salacağım. Görəcəm. Başlayaq. İndi döyüşürük. Rəqib kontra eləyir, udarnikdir. Mən ayağa girdim. Ayağa girəndə boynumu götürür. Boynumu götürəndə belə də defans eləyə bilərəm müdafiə. Ya da əlimi saldım bura. Bu aşağıdan girir. Aşağıdan girəndə mən oturam. Dub qalmıram, üstünə gedirəm. Üstünə gedəndən sonra say kontrol edirlər gücü sizə. Saxlayırsam. Sonra dizimi qoydum qarına. Bir zərbə vura bilərsiniz. Yəni rəqibi hər formada artıq bu vəziyyətə salandan sonra mountda da vura bilərsiniz. Yəni üstünlük qazanmaq rahat. Üstünlük nədir? Mən artıq olam, şiş deyirəm Bollywoodda, hər şey işləyə bilərsiniz. Həmçinin Hidayət müəllim, istərdim həmin hərəkəti zəhmət olmasa Cəfər müəllim, yerdə artıq yerə yıxılandan sonra yəni yerdə də əli ağrıdıcı fəndə salmaq mümkündür. Bəli, bəli. Yəni rahat şəkildə zəhmət olmasa həmin hərəkəti bir də göstərərəm. Bu ikinci fəndimizdir də belədir. İkinci fənddir. Evet. İkinci fənddə Jiu-Jitsu-də hapqat deyirlər, tək ayağımı götürürlər. Bu saxlayıb ki, mən zərbəni vuranda bu kontrol eləyir. Bir şey işini eləyə bilərəm. Jiu-Jitsu bu da işləyə bilər Jiu-Jitsu. Bu əlimi sallam çiyini tərəfindən. Budan vururam, zərbəni vururam. Məlim, üzr istəyirəm, bu əli ora salmaq, yəni sizə zərbə gəlməsin deyə əsasən nəzərdə tutulur. Kimura işləyə bilər, bir şey eləyə bilər, hərəkət eləyə bilər. Amma mən bunu pozisiyadan saxlayandan sonra qoymuram qaçmağa. Kontrol edir. Kontrol edirsən. Bu əli ilə ya vurursan, ya da başını gizlədirəm ki, görməsin mənim. Belə görür, qoymuram. Ondan sonra çıxdım. Arxa tərəfinə keçdim. Sonra əlini yığıram. Buradan arxasına keçdim. Boğucu fənd eləyib. Buradan belə halda rəqib artıq tamamilə zərərsizləşir və izləyənlər də bilir, qələbə artıq sizin olur. Hidayət müəllim, biz ötən gün siz dediniz ki, yəni 6 yaşdan başlayaraq, 6 yaşdan yuxarı hər kəs gəlib məşğul ola bilər. Bizim aparıcımız Nurlan var. Nurlanın artıq bu gün sabah 40 yaşı olacaq. Nurlan Hacıyev. O məşğul olmaq istəyir. Yəni o yaşda da mı mümkündür gəlib məşğul olmaq MMA-ya? Gördü sizə yaş olaraq fərq etmir. Yəni gəlib məşq edə bilər. Mənim elə tələbəm başı 60 yaşında da var, 55 yaşında da var. İndi bir dəqiqədə gəlirlər. Yəni gəlirlər. Yəni Nurlan, rahat şəkildə gəlib məşğul ola bilərsən. Keçək növbəti hərəkətimizə, üçüncü hərəkətimiz. Üçüncü hərəkət. Üçüncü hərəkətdə MMA-da ən çox istifadə olunan şeydir, arxadan zərbə vurmaq. Ən apasında olub. Get, uzan arxaya, otur aşağı. Bu rəqib
arxanı görmür. Üstünlük məndə də, %70 məndə olur, 30% bundan. Çünki mən buradan vururam, bu arxanı görmür. Burada nə etmək lazım? Otur aşağı. Bir iki dənə zərbə vurandan sonra rəqib özünü itirib, əlimi sallan bilə tərəfindən tuturam. Bilə tərəfdən tutandan sonra üzə bu tərəfdən vurmağa ehtiyac yoxdur. Üzə bunun davamı güclüsüdür. Keçdim qabağa. Bunu rəqibi çevirirəm. Ayağımı qoydum bura. Əl avtomatik olaraq ağrıdıcı fəndi. O həmin hərəkəti zəhmət olmasa yenidən mümkündür bir dənə göstərərsiniz. Tam olaraq operatorumuz Emin də zəhmət olmasa. Bir iki dənə vurandan sonra əlimi soxuram bilə tərəfindən sağ əlimlə. Sonra bir də qalxıram. Bədən dönür, ayaqda dönür. Rəqib də avtomatik dönür. Ondan sonra qolu açıram, qolu ağrıcı fənd edirəm. Gözüm getmir, ikinci ayağımı atıram, tam dərin qırırsam. Yəni bu fəndlər MMA-da əsasən yəni ön öyrənləsi önəmli fəndlərdən sayılır. Çünki döyüş artıq bir müddətdən sonra parter vəziyyətinə keçdikdən sonra sən bu fəndləri yəni bilməyin çox üstünlük sayılır. Yəni izləyənlər, məlumatı olanlar bilirlər. MMA-da elə şey var ki, güclüsün bir başa işləmək mi? Rəqibi kontrola saldın sən, yəni bir kirə vurasan ki, cicələrsin. Ondan sonra Bollywood-a da şey eləmək olar, ağızı fəndlər eləmək olar. Elə uşaqlar var ki, mənim özüm başıma gəlib. Birinci səfə vuruşudum, birbaşa Bollywood eləyidim. Qaqaş çıxıdı, kontrol edir rəqib. Oradan vurudu, cicələndirdim. Ondan sonra səhvim başa çıxdı. Yəni bu hərəkətləri yəni gəldikcə, öyrəndikcə artıq avtomatik olaraq təkmilləşirsən, refleks olaraq hərəkətlər yəni hər bir işimizdə olduğu kimi, yəni döyüşdə də refleks olaraq artıq vəziyyətə düşəndə istifadə edirsən. Yəni gəlin, öyrənin. Bu arada Hidayət müəllim, yəni gəlmək istəyənlər, baxıb marağı yaranan şəxslər bizim gənclərimiz, yeni yetmələr, övladlarını idmana yazdırmaq istəyənlər, yəni sizi necə tapmalıdırlar? Sosial şəbəkələrdə aktivsiz yəqin ki. İnstagramda Hidayət Məmmədov, nə vaxt istəsə, yəni yazsa biz onunla canla başla, yəni hazırlıqda. Yəni. İnstagram, Facebook. Ki, bir addım atırsa biz onlara 5 addım atırıq, yəni biz onu qıraq bilmərik, doğma kimi bilərik, yəni idmanda yetişdiririk ona bizim boyumuz. Cəfər müəllim, siz zəhmət olmasın. Məndə də Instagramda, Facebookda, TikTok hamısında var. Cəfər ismi yazıb, məlumat əldə edə bilərlər. Səhifədə nömrəmiz də qeyd olunub orada. Bəli, nömrə də qeyd olunub. Həmçinin Hidayət Məmmədov Cəfər ismi yazdıqdan sonra artıq videolar, döyüşlərdən fraqmentləri görəcəksiniz. Yəni, rahatlıqla tapmaq mümkündür. Sizə təşəkkürümü bildirirəm. Artıq 4-cü günümüzdür. Biz sizə təşəkkür edirəm ki, İdman TV sizə, Allah sizdən razı olsun. Əziyyət çəkib gəlirsiniz, göstərirsiniz. Bizim təbii ki, işimizdir. Yəni, Azərbaycan gənclərini, Azərbaycan idmanını təbliğ etmək əlimizdən gəldiyi qədər. Yəni, bu bizim işimizdir. Lakin izləyicilərimizin diqqətinə çatdırım ki, sabah da eyni vaxtda, eyni saatda bizi unutmasınlar izləməyi. Çünki MMA həftəmizdir. MMA həftəmizdə də maraqlı hərəkətləri sizlərə göstəririk. Bugünlük isə bizdən çatdıracaqlar bu qədər. Sözü sizə ötürəm, Nurlan. Çox sağ ol, İbrahim. Təşəkkürümüzü bildiririk. Nurlan, sənə də dəvət gəldi. Düşünürəm ki, sabahdan müraciət edəcəksən. Elə hər kəsi bu cür idman növlərinə, hansı idman növündən əslində seçmələrindən asılı olmayaraq, əsas odur ki, hansısa bir idman növünə müraciət etməyə dəvət edirik. Çünki idman sağlamlıqdır və odur ki, elə seçiminizi də idmandan yana edək. İdman səhəri üçün isə bugünlük ayrılan artıq vaxt. Yekunlaşma üzrə hörmətli tamaşaçılar, bizi izlədiyinizə görə təşəkkür edirik. Sabah verilişimiz eyni vaxtda başlayacaq. Yenidən görüşmək ümidi ilə sağ olun.